Şəhərdə Qubadayıq. Burada dağların qoynunda əsrarəngiz bir kənd yerləşir. Qubanın ən qədim 4 kəndindən biridir İsmi. Deyirlər, bu yerin insanları çox qonaqpərvərdir. Təbiətinə isə söz ola bilməz. Deməli, bizi qarşıda maraqlı səyahət gözləyir. Günəllə səyahət İspikdə. İspik kəndi adını eyni adlı dağdan alıb. Bu dağ Qudyalçay və Ağçayın su ayrıcında yerləşir. Dəniz səviyyəsindən 999 metr yüksəklikdəyik. İspik kəndi sıx meşəliklə əhatə olunduğundan kəndin ən hündür nöqtəsindən belə evlərin damını görmək çətindir. Qədimliyi, tarixi, mədəni irsi, təbii gözəllikləri ilə İspik kəndi adamı heyran edir. Bura əsl dincəlməli yerdir. Bu dağlar, bu sıx meşələr insanın ruhuna necə hakim kəsilirsə, yalnız yaşamaq, yaratmaq haqqında düşünürsə. Neçə-neçə söz adamın ilham pərisidir İspik kəndinin gözəllikləri. Bura təbiətin nadir göşəsi. Burada hər tərəfi gözəllik bəzərdir. Yaylaqlar düşündə İspik meşəsi nəhəng əfsanəvi xalaya bənzər. Əli Qəzənfəroğlu ixtisasca tarixçidir. Doğulub boya başa çatdığı yerin uzaq keçmişə aid olduğunu böyük qurur hissi ilə xatırladır. Deyir ki, Dağıstanda da İspik adlı kənd var. Orada yaşayan əhali buradan köçüb gedənlərdir. Qədim Albaniyanın tarixə məlum olan 29 yaşayış məntəqəsindən biri də bizim İspik kəndidir. Burada Albaniyanın şimal zonasında olan Qəbələ, Şabran, Qonarkən, Buduq, bir də İspik. Bax, bu yerlər, bu qaynar nöqtələr içərisində İspik kəndi üzrə məxsus bir yaşayış məntəqəsi idi. Burada insanlar, qədim insanlar əsasən dulusçuluqla məşğul olub. Bu kəndin torpağı dulusçuluq üçün çox əlverişlidir. Burada istehsal olunmuş su boruları, su saxlamaq üçün nəhəng küplər, bardaqlar, səhənglər və s. dulusçuluq məmulatları qonşu vilayətlərə, qonşu şəhərlərə ixrac olunur. Təəssüf ki, zamanla dulusçuluq sənəti İspikdə tənəzzülə uğruyur. Lakin kənddə xalçaçılıq ənənələri yaşadılır. Sevirik biz bu sənəti. Bizim nənələrimiz, analarımız da bu xalçaçılıqla məşğul olurlar. Cürbəcür adda, müxtəlif adlarda biz xalça çəkimləri toxumuşuq. Hal-hazırda toxuduğumuz xalça Ağgül xalça adlanır. Həm də güllü çiçi də deyirlər buna. Çiçi kənti var, Qubanın çiçi kənti var. Bizim Qubada toxunan xalçaların çoxu Quba kəndlərinin adı ilə gedir. Bu xalçanı biz haradasa 4 ay yarıma, 4 aya tək toxuyur, bitirə bilir. Biz 2 nəfər olduğumuza görə haradasa 2 aya, ay yarıma bitirir. Kəndə həm də övliyalar məskəni adlandırırlar. Burada zaman-zaman ocaqlar, pirlər yaranıb. Qədim tikillərin çoxu tədricən tarix səhnəsindən silinib. 1850-ci ildə tikilən məscid isə bugünə kimi fəaliyyət göstərir. Kəndin yaşından xəbər verən yoxdur. Kəndin yaşı çox uzaqdır. Hazırda xidmət göstərən məscidimiz Hicr qəməri tarixindən 1321-ci ildə inşa olunub. Məscid demək olar ki, qədim bir formada tikilən tikilidir. Əhəngkiraj deyiblər, ondan istifadə edib, çay daşından tikilib. Belə təmir zamanı məlum oldu ki, o məscidin özəli yoxdur, özül yeri yoxdur, fundament atılmıyor burada. Buna rəğmən, qədim tikili 2 əsrdən çoxdur varlığını qoruyur. Bunun sirri isə möhkəm qaya parçasının üzərində tikilməsidir.
Bu yurdun əhalisi hazırda 2000 nəfərə yaxındır. Ucqar dağ yerində əsasən meyvəçilik, maldarlıq və əkinçiliklə məşğuldular. İspikə məsafə cəmi 9 kilometrdir. Əgər mövcud imkanlardan düzgün istifadə olunarsa, tezliklə daha bir qədim yurd yeri turizm baxımından ən çox gəlir gətirilən yerlərdən birinə çevrilər. Bura yolu düşən hər kəs füsunkar təbiətlə yanaşı insanların xüsusi qonaqpərvərliyindən də zövq alacaq. Kənddə təmtaraqlı otellər, hostellər olmasa da, hansı qapıda döysəniz sizi məmnuniyyətlə qonaq edəcəklər. Aktiv turizmi sevənlər üçün isə bura əsl tapıntıdır. Deyəcəksiniz ki, dağın başında yerləşən kənddə hara gedə bilərik? Burada görməli yer çoxdur. Elə götürək İspik meşəsini. İspik kəndi ilə eyni adı daşıyan meşəyə səyahətimiz də maraqlı olacaq. Buradakı Çölçü obası ilə tanış olacaq. Bəs bu obada əski türk gələnəkləri yaşadılır. Təsəvvür edin ki, bir adaya düşmüşsünüz və yaxud da ki, meşədə azmışsınız. Təcili həyəcanınızı dayandırırsınız və instinktinizi işə salırsınız. Birinci növbədə təbiətlə harmoniya yaratmaq lazımdır. İkinci növbədə isə Çölçü obasında bizə nə etmək lazım olduğunu öyrədəcəklər. Bu barədə bir qədər sonra. Çölçülü ölkəmizdə ekstremal turizm, ekoturizm, vəhşi təbiətdə sağ qalma üçün fiziki və psixoloji hazırlıq treninglərinin sintezindən yaranan yeni bir turizm cərəyanıdır. Daha dəqiq, çölə, çölçüyə və turizmə tam yeni həm də fərqli yanaşmadır. Və bizim bu çölçü birliyini yaratmaqda, çölçü yaşam biçimini öyrənməkdə amacımız o idi ki, əskiyə qayıdıq, kökümüzə qayıdıq, unutduğumuz bağlantılarımız qopan o əski bilgi qaynaqlarına qayıdıq və oradan çöldən, yəni təbiətdən, doğadan güc alaraq gələcəyimizi şəkilləndirməyə çalışaq. Biz çalışırıq ki, diribaş olaq həm sivilizasiyanın içində, həm çölündə və o diribaşlığı, yəni bildiklərimizi öyrədək ki, bilmədiklərimizi öyrənək. Elə bu məqsədlə də İspik meşəsində oba üçün yer seçilir. Burada hər şey keçmişi xatırladır. Bütün bunların içində bir də təbiətlə təmas var. Bu isə insanı daxilən duruldur, saflaşdırır, tədricən mərkəzində olduğumuz sivilizasiyadan ayırır. Doğada nə gözəl var, o sizə nə verirsə onu heç bir qarşılıq gözləmədi. Məsələn, bir ağac bizə oksigen verir, hava verir, biz ağaçlar olmasa nəfəs ala bilmərik və onlar bizdən sağ ol istəmir. Amma bugünkü çağdaş toplumda biri-birimizə bir şey verən kimi dərhal qarşılıq gözləyir. Doğa bizə qarşılıqsız sevməyi öyrətdi şəxsən mənə. Məsəl üçün, ocaq yanır, insanoğlunun ilk icadı ocaqdır. Düşünün, gecə çöldə ocağın başında ocağı izləyərkən o alovun dilimləri və mən ona sadəcə bir işidən nəsnə kimi baxmıram, eyni zamanda insan oğlunun ilk buluşu, ilk icadı kimi baxıram və başımı qaldırıram, göydən uçaq uçur, təyyarə uçur və mən deyirəm ki, gör mənim əcdadlarım ilk buluşdan ora necə gedib çıxıblar. Bu mənə insanın başının nələrə qadir olduğunu, insanın elmin, sənətin və yaradıcılığın köməyi ilə nələr eləyə bildiyini bir daha mənə xatırladı. Çölçü axınlarına günü-gündən marağın artmasının səbəblərindən biri də elə budur.
Burada çölçülərə ənənəvi türk oxçuluq təlimləri keçirilir. Vəhşi təbiətlə davranma, təhlükəsizlik, həyatda qalma bilikləri ilə yanaşı, diksiya, ritm, rəqs kimi yaşamın ən müxtəlif sahələrində gərəkli ola biləcək bilik və bacarıqlar öyrədilir. Çölçü olaraq çölçü klubunun üzvü olmaqla fəxr edirik. Çölçü olaraq görürüz ki, biz qədim oyunlarımızı yaşadırıq. Necə deyim? Yəni biz bununla bir qürur duyuruq. Çünki qədimdə olan oyunlarımız çox təəssüf ki, bugününə gəlib çatmayıb hələ ki. İndi biraz müasir dövr, çağdaş dövr olduğu üçün bəzən insanlar daha müasir şeylərdən istifadə edirlər, daha müasir oyunlara bir maraq göstərirlər. Amma gördüyünüz kimi bunun gözəlliyi tamam başqadır. İdman insan həyatında daha böyük rol oynayır. Sağlamlığımız üçün, çevikliyimiz üçün, cəhdliyimiz üçün daha böyük rol oynayır. Biz də Çölçü klubunda idmanla daha çox məşğul oluruq. Çünki istərsəniz çöldə adam daha çox aktivləşir, daha belə necə deyim, özündə əlavə güc hiss edir. Çünki burada gördüyümüz doğal həyat, oksigen bol olduqca insan daha bir həvəslənir, bir özünə güvən yaranır insanda. Bəzi idman salonları var ki, idman salonlarına gedirlər, orada idman edirlər. Amma mən daha çox çöldə idmanına üstünlüyü verərdim. Çünki yəni, idman zalından fərqlidir bunlar. Burada yəni, insan özündən tək qalırsan, yəni, istədiyin hər şeyi sən çöldə tapa bilərsən. Dünyanın o dövr üçün ən uğurlu silahı buydu. Çünki bundan uzun, yəni türk kəmanından uzağa və sürətli və manevrli ikinci bir silah yox idi. Bu bir neçə hissədən ibarət bir buluşdur, dedim ki, bu sadəcə bir silah deyil. Bundan əlavə, biz o vaxt gənclərimizə bunu danışırıq və anlatırıq ki, baxın, bunlar qolların gücünə qalib gəlmirlər, bunlar başların gücünə qalib gəlirlər. Yəni ilk deyək ki, bizim əcdadlarımız ilk dəfə atı deyək ki, ram eliblər və atı kullanıblar. Bizim o vaxtı çoxlu bacarıqlarımız vardı, bunların bir çoxunu biz unutmuşuq. Çölçü obasında oynanılan kötük güləşində biz də bəxtimizi sınadıq. 3, 2, 1 Bütün bu təlimlər insana özgüvən aşılamaq, onu istənilən çətinliyə psixoloji hazırlamaq üçün əla vasitədir. Məsələn, nə vaxtsa tənha bir adaya düşə və ya meşədə aza bilərik. Bu zaman 4 əsas qaydanı bilməliyik. Sığınacaq, su, yemək və istilik, ocaq. Yəni, bu əsas ünsür 4 sadalanır, amma sizin vurguladığınız fikir, yəni özünü itirməmək, daxili düzlüyünü qorumaq, stresə düşməmək, özündən çıxmamaq ən bir başda gəlir. Ocağın necə qurulmasını öyrədirik, su necə filtrlənməlidir, çətin sığınacaq necə düzəldilməlidir, çöldə deyək ki, zəhərlənmələr, ilk tibbi yardımlar necə aparılmalıdır və eyni zamanda özgüvən özəl necə aşılanmalıdır, necə deyərlər, özüvü tapmalısan, özünü tanımalısan, necə ruhdan düşməməlisən, iç bulantısı keçirtməməlisən, bu özgüvəni özünə necə aşılamalısan, bunları anlatırıq gənclərimizə. Bu gənclərin hər biri həm də təbiətin qoruyucularıdır.
Bunu da onlara çöldə yaşam öyrədib. Təbiət bizə qayğı göstərir, oksigen verir. Biz təbiət qoyunda dincəlirik, ruhumuz dincəlir, harmoniyada oluruq. Biz də təşəkkürümüzü belə bildiririk. Özümüzdən sonra hansısa bir tulantı, əşya falan qoymuruq. Ona əlavə edə rastımıza çıxan şahidə olduğumuz əşyaları, zibillikləri yığışdırırıq. Bununla bağlı bir şey də vurğulamaq istəyirəm ki, biz ağaclara sevgimizi, yəni bizə göstərdiyi, belə deyək də, sevgimi deyim, qayğımı deyim, aha, yəni qayğıdır da bir növ, bizə oksigen verir, biz onlarla nəfəs alırıq. Biz də sevgimizi ağacları qucaqlayaraq göstəririk, sevgimizi bildiririk, ağacları qucaqlayırıq, çünki onlar da bir canlıdır. Gözlərim hər axşam axtarır səni, dürəyim yollardan qayıtmır evə, sənsiz dallarda tanımır məni. Neyle yüreğim, hiç yapmır elə. Bayız geldi, uçtu geçti kuşlar. Sen de gittin, bak yardı yağışlar. Bayız geldi, uçtu geçti kuşlar. Sen de gittin, bak yardı yağışlar. Bayız geldi, derim oldu deniz. Bu denizin gözü yaşlı sensiz yar. Bu denizin İspik meşəsi bizi necə sehirlədisə, buradan gecə yarıya kimi çıxa bilmədik. Ocaq ətrafında söhbətlər, musiqilər günün yorğunluğunu unutdurmağa kömək etdi. Hələ yanıltma yarışını demirik. Bura səyahət edənlər təkcə dincəlmirlər, həm də dilimizin zənginləşməsi üçün unudulan sözləri də öyrənirlər. Necə ki, öz bütün gəlməkçilərimizi dirçətməyə çalışırıq. Bunlardan biri də dilimizə qayıdışdır və öz dilimizdə danışmağı öyrənirik. Və söhbətimin əvvəlində qeyd elədim ki, müəllimə sözü. Biz deyirik, müəllimə yoxdur, öyütçü var, öyüd verilir. Yəni, necə gözəl bir sözdür, öyütçü. Və bu kimi bir çox sözlərimiz var. Və mən buna görə çox şənəm ki, öz dilimdə danışmağı öyrənirəm. Və həqiqətən də, yəni durulduqca baxırsan ki, bu bizi duruldur. Baxırıq ki, öz dilimizdə danışmaq çox gözəl bir gəlinəkdir. Daha bir maraqlı səyahətimizin sonuna gəlib çatdıq. Əgər yeni yerlər kəşf etmək istəyirsinizsə, mütləq İspikə və İspik meşəsinə gəlin. Biz isə yolumuza davam edirik.